Rusya Hususi Hizmet Organları'nın eli olmasaydı, bir o kadar dinç insanlar çok yaxşı korunan havalimanına o şekilde daxil ola bilməz. Burada belə bir etirazın göstərilməsi zərurəti hiss edibdi Rusiya Xüsusi Xidmət Orqanları. Dağıstanda baş verən etirazlara Rusiya hükuməti də maraqlı olub. Bu sözləri Kanal 13 nefrində çıxışı zaman siyasi şərhçi Nəsimi Məmmədli söyləyib. Əgər o etirazlarda Rusiya xidmət orqanlarının əli olmasaydı, çox yüksək səviyyədə qorunan hava limanına insanlar o şəkildə daxil ola bilməzdilər. Rusiyanın xüsusi xidmət orqanları yahudilərə qarşı belə bir etiraz göstərmək zərurəti hiss edib deyə o əlavə edib. Belə götürsək, Dağıstanda baş vermiş bu ixtişaşlar, ilk növbədə mən düşünürəm ki, Rusiya hakimiyyətinin özü ilk bir mərhələdə bu ixtişaşlarda, bu etirazlarda maraqlı olub. Rusiya xüsusi xidmət orqanlarının əli olmasaydı, bir o qədər dinç insanlar çox yaxşı qorunan hava limanına o şəkildə daxil ola bilməz. Burada belə bir etirazın göstərilməsi zərurəti hiss edibdi Rusiya xüsusi xidmət orqanları. Düzdür, Rusiyada yahudilər kifayət qədər böyük maliyyə imkanlarına və təsirə malik idilər. Amma bu, Rusiya-Ukrayna müharibəsindən sonra arxa plana keçdi. Çünki müharibədə bir qayda olaraq daha çox hərbiçilərin, silahlı qüvvələrin, cəmiyyətin həyatındakı rolu daha qabarıq olur. Nəinki biznesin, iş adamlarının, elm adamlarının. Bu bir şəraitin özünün doğurduğu vəziyyətdir. Və yahudilər də daha çox Rusiyada iş adamı kimi, biznes sahəsinin insanları kimi mövqeyə malik idilər. Bunlar yavaş-yavaş arxa plana keçdi. Və demək olar ki, Rusiya İsrailin bu məsələdə, indi bəzən deyirlər ki, açıq şəkildə İsrail dəstəkləməyibdi Ukraynanı. Məsələ belə deyil. İsrail faktiki bir qərb blokunun bir təmsilçisidir. Yəni bu istənilən halda o blokun təmsilçisi olduğuna görə də Rusiya ilə münasibətlərdə təbii olaraq ziddiyyətlər var, narahatlıqlar var. Və bunun artıb azalması proseslərin gedişində ortaya çıxa bilir. Ona görə mənim şəxsən öz qənaətim budur ki, Rusiya xüsusi xidmət orqanları yahudilərə qarşı belə bir etirazı göstərməyə maraqlı olublar. Amma sonradan bunun daha geniş bir qiyas alıb nəzarətdən çıxa biləcəyini də onlar görüblər və bundan sonra onun qarşısını almaq üçün də artıq ciddi addımlar atılıbdır.